Salam. Riyaziyyat test topusunda nisbət tənasüb faiz mövzusunda qaldığımız yerden devam edelim. Nömrə 266 ve faizine göre ədəd tapmalıyıq biz. Birinci ifadəni hesablayaq ve 5 çıxaq. Ne bura fikir verir? 0'dan 1436'ını bölməliyik 0'dan 1'e. Baxın 0'dan 1'de virgülün sonra bir rəqəm var. Virgülü silirik ve buradaki virgülü isə bir vay sağa getiririk. Olur 4'dan 136. Yəni 5 çıxaq 4'dan 136 bölək. Məxrəcə baxsaq, 2-ni 7 2-yə böldükdə nedir? 7 çıxaq. 6 tam %36 böl 4. Bərabərdir. Sürət bizə verir 0 tam %64. Məxrəc isə çıxanda 0 tam %64 böl 4. Bərabərdir. Demək, 0 tam 164, 0 tam 164. Baxın, bunlar getdi. Və hətta gəlin birinci ilə belə yazaq. Yəni 0'dan %64 bölək 0'dan %16. Yəni böləndə bura 0'dan %16 edir. Bu isə cavab bizə nə verəcək? 4'ü verəcək. İndi deyir bizə 20%-i 4 olan ədədi tapaq. Faizinə görə tapmaq üçün ədədi 100'ə vurub faiz küsünü də bölməliyik. Yəni 20'yə bölməliyik. Bərabərdir 20. Yəni 266'da cavab olur 20. 70-ci sual, yəni daha 69-a qədər eyni qayda ilə gedir. Gün ərzində bankdan əvvəlcə məbləğin 40%-ni, sonra qalan məbləğin 40%-ni götürərlərsə, bankda ilkin məbləğin neçə faizi qalar? Demək, bankdakı məbləği 100% götürsək, əvvəlcə 40%-ni götürdüksə, nə qədər qaldı? 60% qaldı. Sonra qalan məbləğin 40%-ni götürür. Yəni 60-ın artıq 40%-ni götürür. 60-ı vururuq 40-a, bölürük 100-ə. Bərabərdir 24%. Bu ikinci dəfə götürülən puldur. Deyir, bankda ilkin məbləğin neçə faizi qaldı? Baxa, birinci dəfə 40 götürmüşdü, ikinci dəfə 24. Və 40-ın üzərinə 24 gəlirik, bərabər olur 64. Yəni 2 dəfə də 64%-ni götürüblər. Bəs nə qədər qalıb onda? 100-dən çıxarıq 64-ü, bərabərdir 36% qalar. Doğru cavab 36%. 272-ci sual. Demək, ay ərzində kitab mağazasında satılan fizika, riyaziyyat, kimya və biologiya dərsliklərinin diaqramı verilmişdir. Satılan kitabların neçə faizi riyaziyyat dərsliyidir? Baxa, ümumi kitabların sayını birinci tapaq. Neçə kitab var? Demək, biologiya 10-dur. Yazırıq 10, üstəgəl. Kimya 50. Riyaziyyat 80. Fizika 60. Hamısını topladıq. 60, 200. Demək, 200 kitab var. Bizə deyir ki, satılan kitablar neçə faiz riyaziyyatdır? Riyaziyyat neçə faizdir? Neçədir bizə? 80. 80 dənə riyaziyyat kitabı var. Ümumi kitabların sayısı 200-dür. İndi bizə deyir ki, 80-200-ün neçə faizini təşkil edir? Bir ədəd digər neçə faizini təşkil edirsə, birincini bölürük ikinciyə, yəni 80-i bölürük 200-ə, vururuq 100-ə. Yəni həmişə ümumini yazmalısınız məxrəclə. İxtisar aparsa, 80-i 2-yə bölürük, bərabərdir 40%-ni təşkil edər. Cavab olur 40%. 274-cü sual. Yaşları 9, 12, 15 olan 3 qardaş 36 manat pulu yaşları mütənasib olaraq böldülər. Kiçik qardaşı neçə manat pul düşdü? Baxın, yaşlara mütənasib olaraq bölüblərsə 36 manatı. Bunda birinciyə düşməlidir 9K. İkinciyə düşəcək 12K. Digərin isə 15K düşəcək. Bunlar toplayıb bizə nə verməlidir? 36 manat verməlidir. Topladıqda edir ilə 36K bərabərdir 36, K bərabərdir 1. Kiçik qardaş dediyi üçün, baxın, kiçik qardaş 9 yaşında olandı. 9-u vururam 1-ə, bərabər olur 9 manat. 276-cı sual. 4%-də 15 litr duz məhlulu ilə 12% 5 litr duz məhlulunu qarışdırdıqda alınan məhlulun neçə faizli olduğunu tapın. Demək, baxın, bunun əgər iki məhlulu belə qarışdırırıqsa, asan yol necədir?
Elə 15-i 4-ə vurursunuz. Yəni 4%-li 15 litr deyirsə, 15-i 4-ə vurursunuz. Üzərinə gəlirsiniz. 12-ni 5-ə vurursunuz. Bölürsünüz nəyə? Nə qədər məhlulumuz var bizim? 15 litr və 5 litr. Topladıqda neçədir? 20 litr edir. Yəni 15 də gəl 5 yazırsınız məxrəcə. 15-i 4-ə 60, 12-ni 5-ə 60. 20-də 120. Bu da 6% edir. Doğru cavab 6%. Sual. Dairəvi diaqramda il ərzində fəsillər üzrə xərclənən pullar göstərilmişdir. Yayda neçə manat pul xərclənir? Baxaq. Baxın, yay 34% düzdür mü? Payız, qış, yaza fikir versək, hər bir neçə manatdır? 330 manatdır. Yaya 34% düşübsə, onda digərlər neçə faiz düşüb onu tapaq? 100-dən çıxıram 34-ü, bərabərdir 66% qalan. Düzdür mü? Yəni, bu qalan 3 fəslə bölməliyik. Baxın, hər birində bərabər olduğu üçün 66-ın mən 3 yerə bərabər bölürəm. Bərabərdir 22%. Yəni, digər hər bir fəslə nə qədər düşür? 22% düşür. Bunu da belə yazaq. Baxın, 34% bilmirəm neçə manat edəcək. Götürürəm x manat. 22% neçə manat edəcək? 330 manat edəcək. Baxın, görürsünüz, hər birində 22%-dir, hər birində 330 manatdır. Yazdıq 330 manat. Təmasübü həll etsək, x bərabərdir. 22-də 34 vuraq, 330. 22 ilə 330, 11-ə ixtisar apardım. Bura düşdü 2, bura düşdü 30. Demək, bundan da bunu aparım, 17. 17-ni də 3-ə vuranda edir, 51, yanına bir dənə 0. 510. Demək, neçə manat pul xərclənib? 510 manat. 279-cu sual. Birinci bağlamada kitabların 6%, ikincidəkinin 30% ana dil dərsliyidir. İki bağlamadakı 120 kitabın 20% ana dili dərsliyi olarsa, ikinci bağlamada neçə ana dili dərsliyi var? Demək, baxın, deyir, 120 kitabın 20% ana dili dərsliyidir. 120-ni 20-yə vurub 100-ə bölürük. Bərabərdir, 24 kitab ana dili dərsliyidir. Deyir, birinci bağlamadakı kitabların 6%, ikincidəkinin isə 30% ana dili dərsliyidir. İki bağlamada 120 kitab varsa, onda baxın belə edək. Birinci bağlamadakı kitabların sayını işarə edirəm x-la. İkinci bağlamadakı kitabların sayını isə işarə edirəm 120 çıxaq x-la. Yəni birinci bağlamada x kitab var. İkinci bağlamada isə 120 çıxaq x qədər kitab var. Sonra necə yazırıq? Demək, birinci bağlamadakı kitabların 6% deyirsə, baxın, onda x-ın 6%-ni tapırıq. Yəni, x vuraq 6 bölək 100. Üstə gəl. İkinci bağlamadakı, yəni 120 çıxaq x-ın neçə faizi deyir bizə? 30%. Vururam 30-a, bölürəm 100-ə. Bu da bizə nəyi verir? Ana dil dərsliyini verir. Ümumi neçə ana dil dərsliyimiz var idi bizim? 24. Yəni, birinci ilə ikincini topasam, mən nə alacağım elə? 24 alacağım. Yəni, burada ana dil dərsliyidir, burada ana dil dərsliyidir. Topladıq nə ildir? Ümumi ana dil dərsliklərin sayı, yəni 24-ü verdi. Tənliyi həll edək. Demək, 6x üstə gəl. 120-ni 30-a vurduqda 3600 çıxaq 30x bərabərdir 2400-ə. Yəni, orta məxrəc gətirdik, sonra 100-də 24-də vurdu. 3600 çıxaq 24x bərabərdir 2400-ə. 24x bərabərdir 1200. X bərabərdir 50. Bizə nəyi soruşur? İkinci bağlamada. İkinci bağlamanı biz 120 çıxaq x-lə işarə etmişik. Onda 120-dən 50-ni çıxırıq. Bərabər olur 70. Bu oldu ikinci bağlama. Bu isə birinci bağlama idi. Demək, doğru cavab olur 70. Ay, bizə nəyə soruşurdu? Ana dil dərsini soruşur. Hə, ana dil dərsini soruşur. Biz nəyə tapışıq? İkinci kitab, bağlamalı kitabların sayını tapmışıq. Onda biz nəyə tapalıyıq? Baxın, 70-in də təzədən 30%-ni tapmalıyıq. Çünki, baxın, ana dil dərsi nədir?
ikincinin 30% ana dildir. Yəni 70-in də 30%-ni tapırsınız. Bərabər olur nəyə? 21 ana dili dərsliyi. Və doğru cavab 21. İki sual. Demek sinifdeki şakilerin 5'de 3 hissesi oğlandır. Kızların ise 40% əlaçıdır. Əlaçı olmayan kızlar bütün şakilerin neçə faizini təşkil edir? Demek 5'de 3 hissesi oğlandırsa, baxın, oğlan 5'de 3 hissedirsə, kız neçə hissi olacaq onda? 5'de 2 hisse olacaq. Yani birden çıxdıq 5'de 3, bərabərdir 5'de 2. İndi bizə deyir ki, kızların 40% əlaçıdır. Əlaçı olmayan kızlar bütün şagirdlər neçə faizini təşkil edir? Baxın, bütün sinifi x götürsək, baxın, bütün sinifi x olsa, oğlanlar 5'de 3 x yazar, onda kızları da 5'de 2 x yazar. Kızların 40% əlaçıdırsa, 60% nedir onda? Əlaçı olmayan, yəni 100'dən çıxıram 40'ı, bərabər olur 60% əlaçı olmayan kızlar. 5'de 2'nin de 60%'ini tapırıq. 5'de 2 x'in daha doğrusu. 60%'ini tapırıq. Demek ki, ixtisar aparsaq, 2'ye bura düşür 5, 25'de 6x, əlaçı olmayan. Əlaçı olmayan kızlar, yəni 25'de 6x bütün şartlar neçə faizini təşkil edir? Yəni 25'de 6x'ı bölürük x'a. Ne etməliyik? Vurmalıyıq da 100'e ki, yəni faizle ifadə edək. X'lar ixtisar olundu. 25 ile 100 ixtisar gedir, bura düşür 4, 4 dəfə 6'ında 24 faizini təşkil edir. Demek ki, 281 cevab olur 24. 283'e keçək. 5 gün ərzində satılan malın miqdarının gündəlik diaqramı verilib. 4-cü gün 18 ədəd mal satılıbsa, 5-ci gün satılan malın miqdarı nə qədərdir? Baxın, birinci gəlin 5-ci gün neçə hissə mal satıldığını tapaq. Bütün hissə 1 sayılır. Birdən çıxacaq. Baxın, bu hisselerin cəmi. Toplasa 11'de 1, 11'de 2'dir, 11'de 3, 11'de 9 edir onda. Efendim, yazar 1 çıxaq, 11'de 9, bərabərdir 11'de 2. Demek bu oldu neçə? 5-ci gün. İndi bizə deyir, 4-cü gün 18 ədəd satılıb. Demek 4-cü gün 11'de 3 hissedir. 11'de 3 hisse 18 ədəddirsə, bəs yaxşı 11'de 2 hisse neçə ədəddir? Bilmirik, işarə edirik x-la, x ədəd. Tənasübü həll etsək. Demek 11'de 3x bərabərdir 18 vurak 11'de 2. 11'ler ixtisar olundu. 3x bərabərdir 36, x bərabərdir 12. Demek 12 ədəd 5-ci gün mal satılır. Növbəti 287-ci sual. Ədəd 4 dəfə azalanda neçə faiz azalır? Ədədimiz olsun 100, 100 həm də 100 faiz deməkdir. Demek 100'ü 4 dəfə azaldıramsa, neçə olur onda? 25 olur. Neçə faiz azalar deyirsə, baxın, ədəd 100 idi, oldu 25. Demək, neçə faiz azaldı onda? 100'dən çıxıram 25, bərabərdir 75 faiz azalar. 288-ci sual. Ədəd 95 faiz azalanda. Ədədimiz yine 100'dür. 95 faiz azalanda neçə qalır onda? 5 faiz qalır. Deyir, neçə dəfə azaldı? Dəfə deyir. Ədəd 100 idi, 5 olduysa neçə dəfə deyirsin, onda bölmə olmalıdır. 100'ü bölürük 5'ə, bərabərdir. 20 dəfə azalar. 291-ci sual. Cəmi 120 olan iki ədəddən birinin 40%-i, digərinin 60%-nə bərabərdir. Bu ədədlərin hasilini tapın. Bunun əvvəldə də yazmışdıq. Cəmi 120 deyirsə, ədədin birini götürürük x-la, İkincini isə 120 çıxaq x-la. Demək, birinin 40% deyirsə, yəni birincini vururuq 40-a, x vuraq 40 bölək 100, üstə gəl. İkinci bərabərdir deyəsən. Aha, bərabərdir. Bunu ortaya bərabər qoyaq. Və bərabərdir nəyə? 120 çıxaq x-ın 40%-nə vururuq
60 faizine vururuq 60'a, bölürük 100'e. 100'lər ixtisar olundu, sıfırlar da getdi. 4 dənə altını 2'ye yapardıq, bura düşdü 3, bura düşdü 2. Yazırıq onda 2x bərabərdir 360 çıxaq 3x. 5x bərabərdir 360'a, x bərabərdir 72'ye. Birinci ədədimiz oldu 72. İkincini tapsaq, demək 120 çıxaq 72 bərabərdir 48. Bu ədədlərin hansını soruşur bizdən? 72 vura 48, bu da bərabərdir 3456 etməli səhvimirəsə. İkinci 92-ci sual. Fərqi 40 olan iki ədəddən kiçinin 60% böyüyünün 40%-nə bərabər olarsa bu ədədlərin hasilini tapın. Eyni qayda ilə getirik, sadəcə burada fərqi dediyi üçün ədədin birini götürəcəksiniz x ilə, digərini isə işarə edirik x üstə gəl 40 ilə. Daha eyni qayda ilə gedilir. 293-ə baxaq. Onki faizi ilə 2 faizini fərqi 50 olan ədədin 50 faizini tapın. Demək, 12 ədədimiz x-dir. 12 faiz bizə nə verir? %12x çıxaq %2x bərabərdir nəyə? 50-yə. Bunu həll etsə edirik %10x bərabərdir 50. Sıfırlar ixtisar getdi. X bərabər olur nəyə? 500-ə. 500-ün 50 faizini soruşur bizdən. Yəni 500-ü vururuq 50-yə, bölürük 100-ə. Bərabərdir 250. Ədədimiz olur 250. Növbəti 297-ci sual. 60% spirt məhlulundan 20% götürüb, yerinə həmin miqdarda su tökdülər. Alınan məhluldakı spirtlə faizin miqdarını spirtin faizlə miqdarını tapın. Demək, 60% spirt məhlulu deyirsə, baxın, məhlulumuz bilmir nə qədər. Məhlulumuzu əgər 100 götürsək, bunun nə olacaq? 60 litri spirt olacaq 60% dediyi üçün. 40 litri nə olacaq? Su olacaq. Deyir ki, baxın, bundan 20% götürdük. Yəni, baxın, bu 100-dür, düzdür. Bundan 20% götürürsə, yerə nə qədər qalacaq bizdə? 80 qalacaq. 80 deyir, nə olacaq? Bizdə 60% spirt olacaq. Yəni 80-60% bizə nə verir? 48 litr verir. Yəni hal-hazırda 80 litrdə, yəni 80 litr bizim məhlulumuz var. Bunun isə 60%, yəni 48 litri spirtdən ibarətdir. İndi baxın, bizə deyir ki, indi bu 80 litrə təzədən nə edirlər? Su tökürlər. Nə qədər? Həmin qədər. Nə qədər su götürmüşdük biz? 20 litr götürmüşdük, düzdür. Nitəzən 20 litrdə su tökdük. Oldu, yəni nə qədər məhlulumuz? 100 litr məhlulumuz oldu. 100 litr məhlul olsa da, amma bizim spirtimiz yəni nə qədərdir? 48 litrdir. Deyir, 48 100-ün neçə faizini təşkil edir? 48-i bölürük 100-ə, vururuq yenə 100-ə faizi ifadə etmək üçün. 100-lər ixtisar getdi, cavab oldu. 48 faizi spirtdən ibarətdir. 298 də eyni qaydadır. Yenə yazaq bunu. Baxın, demək, məhlulumuzu 100 əgər götürsək, bunun 40% məhlulundan 25% götürüb yerinə həmin miqdara su tökdülər. Baxın, 40% deməkdir. Yəni, baxın, bu 100 litrin 40 litri spirtdir, 60 litri isə sudan ibarətdir. Bu o deməkdir. 25% götürürük. Onda 25% götürürüksə, onda 100-dən 25 çıxıb nə qalır yerdə? 75 litrimiz qalır, düzdürmü? Bu 75-in də neçə faizi spirtdir? 40 litri, 40 faiz spirtdir. 75-i vururuq 40-a, bölürük 100-ə, bərabərdir 30 faiz alırıq. Demək, 30 faizimiz oldu nə? Spirt. Demək, 75-in 30 faizi spirtdir. Bizə nə deyir? Yenə həmin miqdara su tökdülərsə, yəni nə qədər 25 litr götürmüşdük, onu 25 litr əlavə edirsə, yəni nə qədər olacaq məhlulumuz? 100 olacaq. Bəs bu 100-ün nə qədər spirtdir? Yenə 30 litr spirtdir, çünki ancaq su əlavə etmişdi. Əvvəl nə qədər qalmışdısa spirt, həmin miqdarı yazırıq harda? Sürətdə. Faizlə ifadə etmək üçün də yenə 100%-ə vururuq. 100-lər ixtisar gedir, bərabər olur nəyə? 30%-ə.
Növbəti 299-cu sual. Sürətləri 1-3-7, məxrəclərə uyğun olaraq 2-5-10 olan nisbətində 3 ədədin, 3 kəsrin ədədi ortası 25-də 12 olarsa, ikinci kəsrin sürət məxrəcinin cəminin ən kiçik qiymətini tapın. Demək, sürətləri 1-3-7-dirsə, məxrəclər də 2-5-10-dursa, onda baxın, belə yazaq. Demək, birinci kəsrimiz olsa 2-də 1, bura x yazaq, digərini y yazaq. Yəni, sürətləri 1x, 3x, 7x-dir, məxrəcləri isə 2y, 5y, 10y-dir. Ədədi ortası dediyi üçün toplama işarəsi qoyuruq. Üstə gəl, digəri olacaq demək. 3, 7, bura 5, bura isə 10 yazdı. X, y-ləri də yazdı. Bərabərdir nəyə? 25-də 12-yə. Bunların hər üçündə də ortaq x, y-dir. Mötərizə xaricindən çıxartdıq. Nə qaldı? 2-də 1, üstə gəl, 5-də 3, üstə gəl, 10-da 7. Bərabərdir 25-də 12. Orta məxrəc gətirib hesablasaq, 10-da, bura 5 düşür, bura 2, bura 1. Demək, 5, 6, 11, üzərinə də 7 gəldikdə 18. Artıq bu mötərizəyə ehtiyac yoxdur. Bərabərdir 25-də 12. Demə, onda x, y nəyə, x belə y nəyə bərabər olur? 25-də 12 vuraq, 18-də 10. Bərabərdir. Demək, 25 ilə 10 ixtisar getdi 5-ə, bura düşdü 5, bura düşdü 2. 2 ilə də 18 ixtisar gedir, bura düşür 9. Demək, cavabımız nə olduğunda? 45-də 12. Deyir ki, indi ikinci kəsrin sürət məxrəcinin cəminin ən kiçik qiymətini tapın. 45-də 12 aldıq biz, amma bu yenə ixtisar gedir. Demək, yenə ixtisar aparaq, çünki bizə onun ən kiçik qiyməti soruşur. X belə Y-nin ən kiçik qiymətini tapırıq, yəni təmiz ixtisar aparırıq. 3 ixtisar aparsa, bura düşür 4, burası düşür 15. 15-də 4. İkinci kəsrimiz bizdə 5-də 3. Onu da yazırıq belə, 5-də 3, x belə ilkin dəvəzinə yazırıq 15-də 4. Bərabərdir, neçədir? 75-də 12. İkinci kəsrin demək, sürət məxrəcinin ən kiçik qiyməti, yenə ixtisar aparsaq, bunu ixtisar aparaq, nə, əks nəyə bölünür? 3-ə bölünür, bura düşür 4, bura düşür 25. Demək, onda bərabərdir 25 üstə gəl 4-də. Bərabərdir 29-a. 299-cu sual. Sürətləri 1-3-7 nisbətində, məxrəcləri uyğun olaraq 2-5-10 nisbətində olan 3 kəsrin ədəd ortası 25-də 12 olarsa, ikinci kəsrin sürət məxrəcinin cəminin ən kiçik qiymətini tapın. Demək, sürətləri 1x, 3x, 7x işarə etsə, məxrəclərini isə uyğun olaraq 2y, 5y, 10y işarə etsə, demək, ədəd ortası dediyi üçün toplayıb bölürük 3-ə, bərabərdir nəyə? 25-də 12-yə. Orta məxrəc 10, y-də, 10y-də demək, bura düşür 5, bura düşür 2, bura düşür 1, 5, 6, 18x, vuraq 3-də 1, bərabərdir 25-də 12-yə. 3 ilə 18 ixtisar getdi, bura düşdü 6, demək, yazırıq onda. X böl Y bərabər olur nəyə? 25-də 12 vuraq 6-da 10-a. 10 ilə 25 ixtisar getdi 5-ə, bura düşdü 5, bura düşdü 2. 2 ilə 6 getdi 3, 3-də 12, 4. Nə qaldı? 5-də 4. X böl Y nisbəti 5-də 4-də bərabərdir. İndi ikinci kəsri dediyi üçün bizə ikinci kəsir 5-də 3-dür. 5-də 3-ü də vururuq 5-də 4-ə bərabərdir 25-də 12.
İkinci kəsimimiz 25'de 12'ye bərabərdir. Deyir, bunun sürət məxrəcin cəmini tap. Yəni 12'nin üzerine gəl, 25'i bərabərdir 37. Cevab olur 37. Növbəti sual, 201-ci sual. Həcmi 60 litr olan 60% duz məhluluna nə qədər buxarlandırmaq lazımdır ki, 80%-li məhlul alınsın? Demək, 60'ın 60%-dən ibarətdir onda, duzdan ibarətdir. Hesabladıq, elə də 36 litr demək duz var. Necə yazırdıq? Maddəni yazırdıq sürətdə, məhlulu isə yazırıq məxrəcə, ümumi məhlulumuz 60 litrdir. İndi baxın, burada indi nə deyir? Əlavə etmək demir, buxarlandırmaq deyir. Nə qədər buxarlandıraq? Yəni buxarın aydın içindən gedəcək, sudan gedəcək. Su dursun da haraya yazırıq? Məxrəcə qoyuruq, çıxaq x yazırıq. Əgər əlavə etmək desəydi, üstəgəl x yazardıq. Buxarlandırmaq dediyi üçün çıxaq x olur. Və 100-ə vuranda neçə faizdə almalıdır? 80%-li alınmalıdır. Hesablayaq. 36 bölək 60 çıxaq x bərabərdir 80-i 100-ə böldükdə 5-də 4. 4-də 36 x-ə gedir, bura düşür 9. Demək 60 çıxaq x bərabərdir 45-ə, x bərabər olur 15-ə. Demək neçə litr su buxarlandırmaq lazımdır? 15 litr. 303-cü sual. Birinci qabda duzluluğu 20% olan 30 litr, ikinci qabda duzluluğu 30% olan 20 litr məhlulu var. Bu məhlulları bir qaba töküb qarışdırdıqda alınan məhlulun duzluluğun neçə faiz olduğunu tapın. Əvvəldə də biz bundan yazdıq. Demək, iki məhlulu belə qarışdırırıqsa necə yazırdıq? 20 vurak 30 üstə gəl, digər 30% 20-dir, yenə 30 vurak 20 yazırıq. Bölürük məhlulların cəminə. Məhlullar biri 30 litrdir, biri 20 litr. Yazırıq 30 üstə gəl 20. Hesablasaq edir 1200 bölək 50. Bu da bərabərdir 24%. Nə cavab olur 24%. 305-ci sual. Maaşın ikinci dəfəki artımı birinci artım faizindən 3 dəfə çoxdur. İkinci artımda maaş 25-də 48 dəfə artıbsa, İkinci dəfə neçə faiz artıb? Biz maaşımızı bilirik nə qədərdir? Xeyr, işarə edək x-la. Və birinci dəfə artımı da bilmirik. Birinci dəfə artımı əgər biz y ilə işarə etsək, yəni y faiz artıbsa, ikinci dəfəki artım nə olacaq? 3y faiz olacaq. Yəni birinci dəfədən 3 dəfə çox artıb deyir. İndi baxın qulaq asın. Əgər maaşımız belə deyək, x manat işarə etmişik. 20% artıb necə yazırıq biz? 120% yazırıq, düzdür mü? Yəni, 20% artıbsa, nə etməliyik biz? X-in 120%-ni tapmalıyıq. Burada da eyni qaydadır. Baxın, maaşımız birinci dəfə y faiz artıbsa, nə etməliyik? X-in neçə faizini tapmalıyıq biz? 100 üstə gəl y faizini. Necə ki, 20 onda 100 üstündə 20 gəl, 120 faizini tapırıq. Bu da onun kimi. 100-ün üzərinə y gəlirik, bölürük 100-ə. Bu ona nə olur? Bizim artımdan sonra, yəni birinci dəfəki artımdan sonra olan maaşımız. Sonra nə edir bəs? Sonra isə 3y faiz artır. Onda necə yazmalıyıq? Pulumuzu, yəni nə qədər ki maaşdırsa, onu vurmalıyıq nəyə? Məsələn, baxın, 30% artıbsa indi bu dəfə nə etməliyik? 100-ün üzərinə 30 gəlməliyik, düzdür mü? Yəni 130%-ni tapmalıyıq pulun. Burada eyni qayda, 100-ün üzərinə gəlirik 3y-i, bölürük 100-ə. Demək, bundan sonra maaşımız nə qədər olub? 25-də 48 dəfə artıb. Bərabərdir. Maaşımız x idi. Vurmalıyam onu nəyə? 25-də 48-ə. X-lar ixtisar olundu. Demək, 100-dən 25 ixtisar getdi. Bura düşdü 4. Hesablayaq. Kvadrat tənliyə gələcək. Demək, 10.000. Üstə gəl 400 y, üstə gəl 3y kvadratı bərabərdir 19200. Demək, 3y kvadratı üstə gəl 400y, çıxaq 9200 bərabərdir 0-ə. Diskriminant bərabərdir, yarı ilə geçsək. 200-ün kvadratı edir 40.000 üstə gəl
ve 27.600 beraberdir 67.600. Demek Y1 beraberdir mənfi 200. Üstəgəl 67.600 260'ın kvadratıdır. Üstəgəl 260 bölək 3'ü 2'ye vurur, gedir 6. Çıxanda 60 böl 6 bərabərdir 10. Bizdən bura nəyə soruşurdu? İkinci dəfə neçə faiz artıb? Burada böl 6 yazdıq. Böl 3 yazmalıyıq burada. Çünki biz yarı ilə getmişik. Onda bura neçə olur? 20 olur. Və ikinci dəfə 3 dəfə artıbsa, yəni 3 faiz artıbsa, 3'ü vururuq 20'ye bərabər olur. Demək 60 faiz artıb. 306-cı sual. Demək P bərabər 10 olarsa uyğunluğu müəyyən. 20 ədədini P faiz artırdıqda, yəni 20 ədədini 10 faiz artırdıqda, 10 faiz artma 110 faizini tapmaq deməkdir. Yəni 40'ı vururuq biz 110'a. 40 deyil, 20'dir burada ikinci de, birinci de. 20 vuraq 110, bölək 100. Bərabərdir. Sıfırlar ixtisar getdi. Alındı 22. Yəni 1 olmalıdır. C. İkincisine baxaq. 30'u 10 faiz azaltdıqda. 10 faiz azaltma 90 faiz deməkdir. Yəni 30'u vururuq 90'a. Bölürük 100'e. Bərabərdir 27. 2 oldu B. 3'e baxaq. P faizi 30 olan ədəd. Yəni 10 faizi 30 olan ədəd. Faizinə görə də tapmaq üçün ədədi 100'e vururuq. Faiz göstərəndə bölürük. Yəni ona bölürük. Bərabər olur 300'e. 3'de oldu D variantı. 308-ci sual. Demək, B ədədi, demək, ədədləri verib B ədədi A'dan böyükdür. A ədədi B'nin 80%-nə bərabərdir. İndi bunların hər birini yoxlamalıyıq. Demək, baxaq görək. Baxın, A 0,6'dır, B 0,75'dir. Buradan görünür ki, B ədəd nədir? A'dan böyükdür. Onda 1 olacaq nə? A variantı. 3. Baxaq. Demək, A ədədi B'nin 80%-nə bərabərdir. Baxaq görə bu hansında ola bilər? Əgər elə birincini yoxlasaq, B'nin 80%, yəni 4-də 3-ü 80%-ni tapsa, bizə neçəni verəcək? 80-i vurub 100-ə bölürür. 60. Bunu da ixtisar aparsaq 5-ə, alınar 5-də 3. Demə onda elə 1-ə düz gəldi. Demə 1-də nə oldu? A və B variantları oldu. İkincisində baxaq. Demə, indi baxaq. Biri 0,8, biri 0,75. E bəndini yoxlasaq, A'nın 200% B'nin tərsinə bərabərdir. A'nın 200%, yəni 5-də 4-ün 200%, yəni 200-ə vurub 100-ə bölürük, bərabərdir. 5-də 8 verir bizə. Üçüncü də yoxladım mən. Demək düz gəlmir. Baxın, üçüncü də demək düz gəlmədi. İkinci də bəs yoxlasaq, 4-də 3. Demək, hansı A'nın 200%-i? Demək, 4-də 3-ün 200%-ni tapırıq. 200-ə vurub 100-ə bölürük. Alınır 2-də 3. Deyir, B'nin tərsinə bərabərdir. Doğrudur. Yəni, B'nin tərsi 3-də 2-dir. Daha doğrusu, B 3-də 2-dir. Onun tərsi nədir? 2-də 3-dir. Demək, düz gəldi. 2-də oldu. E variantı. Sonra başqası ikinci də düz gəlmir. Keçək onda. Üçüncüyə. Üçüncüdə bəs hansı düz gələcək? D variantını əgər yoxlasaq üçüncü üçün. A ədədi B-dən 6,3% böyükdür. Demək, B-dən 6,3% böyük. Demək, neçə faiz böyük deyirsən? 100-ün üzərinə gəlmədik biz birinci. Həmin o faizi, yəni 6,3%-ni gəlirik. Gedir 106,3%. Demək, B-dən dediyi üçün, baxın, B ədəd nəyə bərabərdir? 4-də 3. Onda yazırıq belə. 4-də 3 vuraq.
106 tam 3'te 2 böl 100 bərabərdir. Yəni bunu hesablayırsınız. Alacaqsınız nə? Axtarılan cavabı. Nə əgər hesablasaq 4'te 3 vuraq 3'te. Demək bu neçədir? 318, 320. Vuraq 100'te 1 yazaq. 3'lər ixtar getdi. Bu da getdi. 80 nə alındı? 5'te 4 alındı. Demək doğrudur. Demək 3'te de hansı variant oldu? D variantı. Növbəti sual. Demək bu səhifədəkilər əhli məsələlərinə aiddir. 312 yazaq buradan da. 400 qram 30% duz məhlulu üçün uyğunluğu müəyyən edin. Birinci 400'ün 30%-ni tapaq. Görək neçə qram duz var. Bərabər də 120 qram duz. Yəni 400 qramın 120 qramı duzdan ibarətdir. İndi birinciyə baxaq. 100 qram su əlavə etdikdə neçə faizi məhlul alınır onu tapaq. Baxın, demək necə yazırıq? Duzu yazırıq surətdə. Məhlulumuz 400'dür, yazırıq məxrəcdə. 100 qram su əlavə ediriksə, baxın, su ancaq haradadır? Məxrəcdən də üzərinə, məxrəcdəki ədin üzərinə 100'ə gəlirik. Vururuq 100%-ə. Bərabərdir. 500'də 120 vuraq 100. Bu da bərabərdir 24%. Demək 24% dedim cavab olur. 1'də C variantı. Digərlərinə də baxaq. Görək uyğun gələn var. 200 qram duz var. Xeyr, 120 qram duz almışıq. 220 qram duz var. Aha, yəni digərləri də düz gəlmir artıq. İkinciyə keçək. Demək 100 qram duz əlavə etdik də deyir. Baxın, duzumuz nə qədərdir? 120, məhlulumuz da 400'dür. Bura nə deyir əlavə edək? Duz əlavə edək deyir. Duz əlavə ediriksə, baxın, duz sürətdə də var, məxrəcdə də var. Onda biz sürətdə də 100 yazırıq, məxrəcdə də 100 yazırıq. Çünki duz əlavə etdikdə, aydın ki, duzun da miqdarı artacaq, məhlulun da miqdarı artacaq. Vururuq 100%-ə. Baxın, bizim duzumuz nə qədər oldu? 220 qram oldu, yəni 120 üzərində 100 gəlirəm, 220 qram olur. Demək, 2-də hansı variant olacaq? E variantı olacaq. Və bunu hesablayaq. 220 bölək 500, vuraq 100 bərabərdir 44%. 44% isə B variantı da var. Demək, 2 oldu B, E. 3-ə də baxsaq, demək, 20 qram su və 80 qram duz əlavə etdikdə. Demək, 120 qram duzumuz var, 400 qram məhlulumuz var. Su əlavə edirəmsə, ancaq məxrəcə yazıram, yəni 400 üstə gəl 20. 80 qram duz əlavə edirəmsə, yazıram həm məxrəcdən, həm sürətdən. Vururam 100%-ə. Bərabərdir. Və bizim duzumuz nə qədər oldu? 200 qram oldu. Duz 200 qram olacaq. Demək, 3-də D variantı. Bir də bunu hesablasaq. 200 bölək 500. Vuraq 100%. Bu da bərabərdir. 40% olar. Demək, 3-də həm də olacaq. A variantı. Nisbət tənasüb faiz mövzusu bu qədər. Sağ olun.